Marneoli 1 nömrəli uşaq bağçasında 2-ci sinif şagirdləri tədbir keçirdilər. Tədbirin başında uşaqlar Gürcüstan dövlət himni bərabər söylədilər. Sözü gedən layihəyi Marneolinin 2 saylı orta məktəbi həyata keçirir. Layihə çərçivəsində məktəb şagirdləri nəğmələr söyləyib rəqs etdilər. Layihənin məqsədi uşaqlarda incəsənətə qarşı maraq oyandırmaqdır. Bütün iştirakçılara təşəkkür edirəm. Biz burada rəqs edib teatr verdik. Bunu çox sevirəm və çox xoşbəxtəm. Çox maraqlı tədbir idi. Tədbirdə məktəb şagirdləri iştirak edirdilər. Uşaqlar nəğmələri ingilis dilində söylədilər. Bu cür tədbirlər uşaq başçılarında çox keçməlidir.